Azərbaycanımızın dünyaya səs salan zəfər günü mübarək olsun. Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin. Müşfiq kimi, Polad Həşimov kimi, Mübariz kimi, Cəbrail kimi, bütün igidlərimizə Allah rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah Teala can sağlığı versin. Dövlətimizi Allah qorusun. Ali Baş Komandanı Allah canını sağ eləsin ki, bu gözəl günü bizə yaşatdı. Bütün dünyanın gözü Azərbaycandadır. Bütün dünyanın hər sahəsində diqqəti gözü Azərbaycandadır. Dünya tarixində olmayan bir tarix yazan Azərbaycan əskərinə eşq olsun. Ali Baş Komandanımızın Allah canı sağ eləsin. Allah onun ailəsinə həmişə xeyir iş qismət eləsin ki, bax belə gözəllikləri, belə qələbələr Azərbaycan xalqına yaşadır. Azərbaycan xalqı ömrü boyu əsarətdə olmuş, ömrü boyu heç bir torpağını geri qaytarmamışdı. Ancaq indi Müzəffər Ali Başkomandanın səyi, biliyi, sərkərdəliyi nəticəsində xalqımız dəmir yumruq arxasında birləşib, bütün dünyanın başına bir zərbə vurub, gözəl Qarabağımızı, cənnətimizi, dünyanın ən gözəl yeri olan Qarabağımızı azad elədi. Allahın bu gününə şükür və Rusiyada yaşayan bütün Azərbaycanlılar adından mən şəhidlərimizin qarşısında yenə baş əyirəm. Allah onlara rəhmət eləsin. Allah onların əzlərinə səbir versin. Şəhid anaları, şəhid ataların, şəhid balalarının qarşısında baş əyirik hamımız. Biz nə qədər çalışsaq da, nə qədər istəsək də, nə qədər eləsək də biz bura gələ bilmədik. Allahdan həmişə dua edib şəhidlərimizə, qazilərimizin can sağlığını həmişə arzulamışıq və bir yumruq kimi həmişə dövlətimizin yanında olmuşuq. Allahın bu gününə şükür, Zəfər bayramı münasibətilə bütün Azərbaycanlarımızı təbrik edirəm. Allah bütün şəhid qardaşlarımızə rəhmət eləsin, qəbirlərin nuruna. Çox sağ olun. Bugün biz Azərbaycan xalqı, o cümlədən Türk dünyası, bugün torpağın altında yatan şəhidlərimizə görə, vətənin bir parçası üçün bədəninin bir hissəsini qurban verən qazilərimizə görə, bu günlərdə Azərbaycanın sərhədlərində ayıq-sayıq dayanan əsgərlərimizin sayəsində və bu birliyi yaradan Ali Baş Komandanın rəhbərliyi ilə ordumuzun sayəsində alnımız açıq, üzümüz ağdır. Bunların şəhidliyi bizi göylərə qaldırdı. Biz başımızı qaldırıb heç bir millətin üzünə dik baxa bilmirdik. Amma bunların sayəsində, müşriklərin sayəsində və onun kimi vətən üçün canından keçən evlatlarımızın, qardaşlarımızın, balalarımızın sayəsində biz bu günləri azad torpağın azad vətəndaşlarıyıq. Biz bu günləri bu şəhidlərə borcluyuq. Onlar bizdə haqların halal eləsələr, biz çox rahat olardıq. Onların haqqı bizim hər birimizin üzərimizdə çoxdur. Ona görə ki, onlar fikirləşmədən canlarını bu vətənə fəda elədilər. Bu müharibədə, 1-ci Qarabağ müharibəsində, 1918-ci ildə Şah İsmayıl Xətai dövründən bəri Azərbaycanın ərazi bütövlüyündə vuruşan, şəhid olan balalarımızın bir amalı var idi. Onların arzusu istəyi bu vətəni azad görmək idi. Onlar bu vətəni azad görməsələr də, amma onların ruhları azad vətən torpaqlarında, azad vətən samasında dolaşır. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar bizi məğlub xalq işğal altında olan torpaqlardan qurtardılar. Bugün biz qalib xalq azad torpaqlara qovuşduq. Allah şəhidlərimizin ruhunu şad eləsin, ailələrinə səbir versin. Biz hər birimiz onların valideynlərinə, özlərinə borcluyuq. Onların hər birinin qarşısında baş əyirik. Və sabahları Azərbaycanda çox bayram səviyyəsində keçirəsək də, içimiz ağlasa da üzümüz güləcək. Ona görə ki, biz illərlə 30 il gözlədiyimiz arzularımıza, istəklərimizə çatmışıq. Bizə o arzuları çatdıran, yaşadan şəhidlərimizdir. Allah hər birinə rəhmət edəsin. Qəbirlərin nurla dolsun. Baş əyirik hər birinin qarşısında. Çox sağ olun, var olun. Allah razı olsun. Allah ağdamımızda sizin kimi ziyalılardan əksik eləməsin. Siz sağ olun ki, belə gözəl anları yaşadırsınız, paylaşırsınız. Blogerlərin də işi çoxdur. Biz bu müharibədə çox şeyləri gördük. Və burasını da deyim, yəni Azərbaycan xalqının hər birinin əzbər bildiyi bir işdir. Bizim Ali Baş Komandanımız bu müharibədə 3 cəbhədə döyüşürdü. Gözə görünməz pandemiya
bir de məkirli dövlətlərin məkirləri jurnalistləri ilə mübarizə və orduda əskəri ilə bərabər bu zəfərdə onun da payı çoxdur. Biz Ali Başkomandana təşəkkür edirik. Allahdan ona can sağlığı diləyirik. Və arz edirik bugün arzusunda olduğu o dedi ki, dəmir yumruq hər an istəsələr onların başındadır. Bu dəmir yumruğu inşallah düşmənlərimiz həmişə yuxularında görsünlər, rüyalarında görsünlər. Onlar üçün bir qorxuya çevrilsin. Allah dəmir yumruğun ətrafında birləşən bu xalqa da kömək olsun. Biz müharibədə bir yerdə olduq. Kimin nəyi var idi əlində, onu cəbhədəki əsgərə göndərirdi. Cəbhədəki əsgərin ona ehtiyac olmasa da, amma həm əlindəkin o nəyi sonra çatdıranda özünü xoşbəxt hiss edirdi. Xalq, ordu və Müzəffər Ali Başkomandan sayəsində biz bu nailiyyətlərə nail olmuşuq. Allah bu qələbənin sevincini yaşatmağı bizə nəsib elədi. Çox şükür Allahın bu gününə bir daha şəhidlərimizə, birinci, ikinci və bugünə qədər Azərbaycanın ərazi bütövlüyü, doğrunda şəhid olan hər bir şəhidin ailəsinin özünün ruhu qarşısında baş əyirik. Çox sağ olun.